Vətən müharibəsindən sonra Azərbaycan öz ərazi bütövlüyünü təmin edəcəyini dəfələrlə bəyan etmişdi. Məhz buna görə də rəsmi şəkildə Rus zülməramlarının nəzarət etdiyi ərazi müvəqqəti olaraq Rus zülməramlarının nəzarətində olan ərazi adlandırılırdı. Bu da aşkar şəkildə onu göstərirdi ki, Azərbaycan həmin ərazilərə nəzarəti bərpa edəcək. Bunu publikaza açıqlamasında politoloq Turab Rzayev, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin oktyabrın 15-də Xankəndi, Xocalı, Əsgəran və Ağdərə Azərbaycan Respublikasının dövlət bayrağını ucaltmasını şərh edərkən deyib. Əlbəttə ki, yolumuz uzun və daşlı idi. Azərbaycan dövləti, Azərbaycan prezidentinin rəhbərliyi ilə strateji bir yol xətti çəkdi. Həmin bu yol addım-addım bizi qələbəyə, məhz Xankəndidə Azərbaycan bayrağını dalğalandırmağa, Azərbaycan gerbini nümayiş etdirməyə apardı. Biz bu yolu səbirlə aram-aram getdik. Azərbaycan öncə antiterror tədbirləri nəticəsində oradakı separatçı rejimi onların müqavimətini sındırdı. Daha sonra separatçı rejimin qalıqlarını cinayətkarları həbs etdi. Erməni icmasına isə seçim verildi ki, ya Azərbaycan vətəndaşı olub ölkə daxilində yaşasınlar, ya da Ermənistana köçsünlər. Azərbaycan yenə də doğru olan etdi. Heç bir mülki əhaliyə zərər vermədi. Antiterror tədbirləri zərgər dəqiqliyi ilə aparıldı. Demək olar ki, yalnız hərbi hədəflər nişan alındı. Ən sonda Azərbaycan BMT tərəfindən tanınmış sərhədlərinə sahib oldu, politoloq deyib. Politoloq diqqətə çatdırıb ki, Xankəndidə Azərbaycan bayrağının dalğalanması, prezidentin Xankəndiyə səfəri artıq Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi yolunda son nöqtənin qoyulmasıdır. Stat. Bugün çox böyük gündür. Tarixə diqqətlə baxsaq, son 100-200 ildə öz ərazilərini bu şəkildə bərpa edən, separatçı rejimi ləğv edən, yəni işğal altında olan əraziyə nəzarəti qaytaran dövlət və dövlət başçısı olmayıb. Çox möhtəşəm şəkildə hazırlanmış bir planla Azərbaycan dövləti addım-addım bu əməliyyatı yerinə yetirdi. Ona görə də düşünürəm ki, bugün çox böyük və möhtəşəm gündür. Bundan sonra Qafqazdakı sülh prosesi, nəqliyyat, kommunikasiya xətlərinin açılması, anklavlar məsələsi, regional inkişaf layihələri də elə bu cür qərarlılıqla həyata keçiriləcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.